Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərin mərkəzi Təzə Bazarın qarşısında çıxarışlı binada 16 mərtəbəli binanın ikinci mərtəbəsi, ümumi sahəsi 90 kvadratdan ibarət. Demək olar ki, orijinal formasında 3 otaqlı əla bir mənzil çəkib sizə təqdim edirəm. Mənzilin 90% əşyalar qalacaq. 1-2 dənə əşya çıxarılacaq. Mənzilin giriş hissəsidir, foyesidir. Burada bizim uşaq yataq otağı, mebelləri qalacaq. Kupçalı mənzildir, 90 kvadratlı, satış qiyməti 148 min manat. Real alıcı olduqda mənzilə baxandan sonra qiymətdə razılaşma olunacaq. Deməli, mənzilimizin qonaq otağı da qəşəng geniş kvadrat formada qonaq otağı var. Qonaq otağının baş tərəfində burada sağ tərəfdə mətbəx yığılıb. Yerləşmə yeri tam mərkəz bir yerdir, Heydər Parkına yaxın bir məsafədir. Mətbəxi görürsünüz. 90 kvadrat 148 min manat, əşyaları qalır. 3 otaqlı, demək olar ki, orijinal 3 otaqlıdır. Gördüyünüz kimi mətbəxin də pəncərəsi var, bütün otaqların da pəncərəsi var. Buradan Heydər Parkına çox yaxın bir məsafədir. Sanuzellərimiz də ayrı-ayrıdır və bu da bizim əsas yataq otağı ki, bu yataq otağının da əşyaları qalır. Mənzilə günün istənilən saatı gəlib baxa bilərsiniz. Mənzillə bağlı daha ətraflı məlumat almaq istəsəniz, aşağıda sağ tərəfdə bizim əlaqə nömrəsi var. Zəng edib məlumat ala bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub, videonu bəyənib bizi izləmədə qalın.